Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ Dövlət Katibi Antony Blinken bildirib ki, Rusiyada yaşayan və Rusiyaya səfər edən Amerikalı vətəndaşlar dərhal Rusiya Federasiyasını tərk etməlidirlər. Oxu24.com haber verir ki, ABŞ Dövlət Katibi bu bəyanatı Teva Surte Jurnalı qəzetinin jurnalisti Ivan Korşkovic'in hərbi fonunda verib. Blinken'in sözlərinə görə, Dövlət Departamentinin əsas prioriteti ABŞ vətəndaşlarının xaricdəki təhlükəsizliyidir. Biz Rusiya Federasiyası ərazisində ABŞ vətəndaşlarının təhdid edən təhlükəli ilə bağlı ciddi xəbərdarlıqlarımızı təkrar edirik. Rusiya Federasiyasında yaşayan və ya Rusiyaya səyahət edən Amerika vətəndaşları səyahət tövsiyələrində nəzərdə tutulduğu kimi dərhal ölkəni tərk etməlidirlər, deyə rəsmi şəxs bildirib. Blinken qeyd edib ki, onun ofisi Amerikalı jurnalistin həbsi ilə bağlı, vəziyyətlə bağlı VSJ nümayəndələri ilə əlaqə saxlayır.